Yemli yotunu tanıyırsınız mı? Veya ne kadar tanıyırsınız? Emin olun ki, bu bitkini tanıdıqdan sonra ona heyran kalacaksınız. Yazla birlikte bir-bir üzünü göstermeye başlayan otlardan biri de yemli yotudur. Bu o bitkidir ki, insan organizmi için faydası çok olsa da, heç de hamı tarafından tanınmır. Yemli otu dağlarda, düzenliklerde, tarlalarda yabanı halda biten bir otdur. Respublikamızın elə bölgesi yoxdur ki, orada yaz aylarında bu ota rast gəlinməsin. Sarı çiçekleri olan yemli kökündən çiçeğine kadar yeyilebilir. Bəs bu bitkinin hansı faydaları var? Öncelikle tərkibində bol dəmir olduğuna görə qan azlığından müalicə edir. Amma bu, hələ ilk dediyimiz faydasıdır. A, B2, B6 və C vitaminleri baxımından zəngin olduğundan immun sistemini gücləndirir, orqanizmi xəstəliklərdən qoruyur. Tərkibindəki A vitamini göz sağlığını dəstəkləyir, gecə körlüğü kimi problemlerin öhdəsindən gəlməyə yardımcı olur. Təzə halda yeyildikdə həzm sisteminin düzənli çalışmasına dəstək olur. Bütün bu dediklərimiz də hələ hamısı deyil. Dahası yemli otu həzm sistemini yaxşılaşdırmaqdan başqa insanı tox tutur ki, bu da arıqlanmaq istəyən insanların ən böyük arzularından biridir. İçindəki kalsiyum və A vitamini sayəsində sümüklər güclənir. B vitamininin təsiri isə saç və dırnaqlarda vitaminsizlikdən yaranan problemləri həll edir. Yemli yotu açıq yaraların daha sürətlə sağalmasına kömək edir. Düzənli bir şəkildə istifadə edildikdə, yeyildikdə, dərini daha sağlam və parlaq edir, sızanaq izlərini və ləkələri yox edir. Yemli otu ürək damar xəstəliklərinin yaranma riskini azaldır, qan təzyiqini normal səviyyədə saxlayır. Yemliyi topladıqdan sonra axar suda yuyub yemək və ya ondan müxtəlif salatların hazırlanmasında istifadə etmək olur. Onu digər göğərtilərlə birlikdə qovurub yemək də olur. Bu otun orqanizmə zərərlərinə gəldikdə isə siz də heyrət edəcəksiniz. Bəlkə də yeganə bitkilərdən biridir ki, onun insan orqanizminə heç bir zərəri yoxdur. Sonda onu da qeyd edək ki, yemliyi bitkisinin nəinki özü, hətta yemliyi toplayanda bitkisinin içindən axan süt də dəri sağlığı üçün faydalıdır. Bunun üçün bu südü sadəcə dəriyə çəkmək gərəkir. Xanım Xatun, Çingiz Qədimli, Qafqaz TV.